Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Sizə Xırdalan şəhərində 4 otaqlı həyət evi çəkib təqdim edirəm. Kupcalıdır. Qonaq otağından başladıq çəkilişimizə, qoşa daşla inşa olunub. Həyətini də çəkib göstərəcəm. Videoya sona kimi baxın. Xırdalanda hündür quru ərazidə yerləşir. Nəmişlik olan ərazi deyil. Dediyim kimi sənəd kupcadır. Bu hissədə evin geniş bir mətbəxi. Hər iki mərtəbədə sanuzellər mövcuddur. Birinci mərtəbə. Gəlin həyətini də göstərim mən sizə. Daha sonra qalxaq ikinci mərtəbə ilə tanış olaq. Baxın, belə bir həyəti var. Fasad görüntüsünü görürsünüz. Dediyim kimi kupcalıdır, kürsülüdür, padvalı hündürdür. Gələndə özünüz də görəcəksiniz. Qurudur. Düz maşın girə bilər. Düz darvazadır. Qalxaq ikinci mərtəbə ilə sizi tanış edim. Dediyim kimi sənəd kupcadır. Qiymət təyin olunub 87 min manat. Real alıcı ilə danışıb razılaşmaq olar. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və 1 sanuzel. Baxın, bu hissədə sanuzelidir. Aşağıdakı ilə eyni ölçüdədir. 87 min manat qiymət təyin olunub. Real alıcı ilə danışıb razılaşmaq olar. Bu hissədə böyük yataq otağı və qarşısında balkon. Bu hissədə digər yataq otağı. Burada isə üçüncü otaq. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Əlaqə nömrələrimiz səhifəmizdə qeyd olunub. Diqqətiniz üçün sağ olun.